ki Kutlal Bayrağı'nı göçlerinde çizdiren buradaki vatan ailesi bizlerken, orada her cüret korku ve tehdit altında dertleri istiklal ilişkin sunan Azarpur ailesi sizlere yaptan selamlar gönderir. Bütün bu şeraitten daha elim ve daha vahim olmak üzere memleketin dahilinde iktidara sahip olanlar gaflet ve dalalet ve hatta hıyanet içinde bulunabilirler. Hatta bu iktidar sahipleri şahsi menfaatlerini müstevlilerin siyasi emelleriyle tehdit edebilirler. Yapılan yanlış medya siyasetinin kurbanına çevrildi Azerbaycan toplumu. Azerbaycan'da illerdir bütün kütlevi informasiya vasitelerindeki birbaşa cemiyette təsir edilen mexanizm gücüdür. Bayağılıq təqdim olundu, kitab dışlandı, zeki insan modeli yoxa çıxdı. Onun yerini başı boş, çok asan, ucuz yollarla maddi vesayet, yaşayış elde edebilen Azerbaycanlı modeli təqdim olundu. Ve toplum da illerdir bunu göre göre, o bayağılığı göre göre, onu uğur bilerek onun arkasınca gitmeye başladı. Ama o siyasetin, o davamlı terrorun effektine rağmen Azerbaycan gençliği de, Azerbaycan insanı da bugün okuyor. Görün ne kadar ciddi millet. Bir dakika. Samahatını yazıyor da. Yok, ben medyaçıyım. Ben 18 yaşından televizyaya gelmişim. Bu strukturun, bu grubun cemiyete təsirinin ne kadar derin effekti olduğunu bilirim. Ben bilirim ki, efirde çıkıp bütün gün ay halk kitap oku, kitap oku desen effekt vermeyecek. Ama sen kitap siyasetini televizyanın bir koluna çevirsen ki televizyon esas vacib 3 istiqamətindən biri marifçilikdir. O yöndə sənədli filmler, kitablar üzerinde qurulmuş verilişler, müəyyən eğlencə karakterli hatta ama marifçi bir növrəsi olan layihələr hazırlasan toplum izleyecek ve inkişaf edecek. Məcbur deyir ki, biz bugün ancaq kitabı təbliğ eləyək. Bizim kitab siyaseti marifçilik siyasətinə aiddir dövlətin. Dövlət hər istiqamətdə öz mexanizmlərini işləyir. Bunun üçün böyük strukturlar və qurumlar, nazirliklər, aparat filan böyük təşkilatlanmalar var. Onun daxilində də bir marifçi hərəkatı var. Marifçi siyasəti var, kitab siyasəti var dövlətin. Bu siyasətə aid deyilsə, əgər xalqı oxutmaq istəyi, toplumu inkişaf elətdirmək istəyi, zəki insan modelini ortaya çıxartmaq və başıboş qadın modelini yox, zəki, oxumuş qadın modelini qızlarımıza təqdim etmək ki, onun kimi olun, baxın, onun kimi olanda necə uğurlu qadın ola bilirsən cəmiyyətdə, necə effektli insana çevrilə bilirsən, onda əlbəttə qızlarımız hamısı oxumaq istəyəcək. Deyəcəklər ki, gör nə yaxşıdır, oxuyub, savadlıdır, uğurludur, dəstəyi var, nailiyyətləri var və ölkəmə fayda verir. Niyə mən onun kimi olmayayım? Bizim qızlar nə görür illərdir? Heç bir bilgisi olmayan, heç bir savadı olmayan, təhsilsiz, cahil, çox ucuz yollarla, hər hansısa bir həyat şəraitinə nail olmuş qadın və ona görə fikirləşir ki, mən niyə əziyyət çəkim? Axı, bizim dilimizə bu söz, bu cümlə düşüb. Oxuyub alim olacaqsan. Biz aşağılayıcı tonda deymişik bunu. Oxuyacaqsan, bizi sabirimiz bunu deyib. Yəni, oxumuram, əl çəkin deyib. Mənlə getməyə şansım olub. Gedə bilərdim, düzdür Natiq Bey. Biz bu ölkədə qalmışıq, niyə? Biz fikirləşirik ki, hamı atıb getsə nə olacaq? Dövlət dediyim bir anlayış var. Bir ərazi var ki, orada yaşayırıq. Bu əraziyə görə bu cümhuriyyətçilər canlarından keçib bir sərhəd cızıblar. Şəhidlər qan töküb, ölüblər. Bu torpağın altında bu ölkənin müstəqili üçün ölmüş insanlar, meydi, sümükləri var. Biz atıb hara gedək, kimə bıraxaq gedək? O sual mənim başımda fırlanıb deyə getməmişəm. Bu dövlət üçün, bu dövlətin yaşamağı üçün istənilən gücün qabağında getsəz, bu dövlət biz yenə arxanızdayıq. Mən bilmirəm, gedirlər ya yox. Xocalı soyqırımı ilə bağlı yürüyüş keçirilmişdi Azərbaycanda. Bütün dünya göstərdi. Bu Xocalı soyqırımı dünyaya tanıtmaq idi. Bu Xocalı soyqırımı adına böyük bir
tenteneli tedbiriydi. Bu Xocalı haykırtısıydı. Mən dedim ki, cənab prezident, o cür yazdım. Gedin. Doğru yol, mən bildiyim vətəndaş kimi doğru yol, biz arxanızca gələrik. Gedirlərmi, getmirlərmi, o məsələnin ayrı tərəfidir. Amma mən həmişə hakimiyyətimə bu mesajı, mən yazışıyam, siz məndə müxalifətçi düzəldə bilməzsiniz. Yox, yox, fikrin yoxdur, niyə? Fikriniz var, yoxdur. Çox adam fikir var. Yox. Yazıçını körpü olmaqdan, hakimiyyətlə cəmiyyəti, bak görürsünüz kəramət nə dedi, xalq və hakimiyyət. İkiyə bölünüb, iki ayrı cəhbə yaranıb. Belə olmalı deyil. Amerika Birləşmiş Ştatlarında demokratlar hakimiyyətə gəlində respublikaçılarla düşmən olmurlar. Düzdürmü? Olmurlar. Biz cəmiyyətimizdə onu görmək istəyiriksə, hakimiyyətə körpü, bir də üzr istəyirəm, Natiq bəy, üzr istəyirəm. Dediniz, cavabımı dinləyin. Bu ölkədə körpü ola biləcək insanların qarşısında müxalifət keçib həmişə, hakimiyyətdə keçib. Media keçməməlidir. Media deməlidir ki, bəli. Bir şey bağışlamaq olmaz, təhqiri. Zorakılığı bağışlamaq olmaz. Nə qarşıdan tələb eləmirəm. Damlıya deyim, bir alim cansı. Məsəl üçün belə eləyə bilərəm. Lütfüzadə. Lütfüzadə deyə bilərdi. Amının bildiyi. Adam məsələn, Lütfüzadə deyə bilərdi, tutaqçı. Yaxın, nə bilim. Yusuf Məmməd Əliyev deyə bilərdi, məsəl üçün. Düzdür. Və yaxın, tutaqçı belə bir özünü hökumətə, məsələn, belə şirin satmaq üçün göstərirsə, məsələn, deyə bilər ki, Mirzəlal Paşayev. Düzdür, elmi də siyasi. Qız həyəcana düşdü, başa düşdü ki, gedişat başqa yerə gedir. Və sonra gitmir. Bir dənə görüm, başa düşdü ki, bunun testi ağır olacaq, bilirsən nədir? Testi ağır olacaq. Bir də, damlanın həyəcanı salamisən nə oldu? Səmimi ola bilmədi. Məsələn, kəramət deyir ki, bir dənə alim adı çəkə bilərsinizmi? Məsələn, deyə bilərsiniz, yox, mən alim adı bilmirəm. Kəramət neyəcəkdi onu və yaxud cəmaat neyəcəkdi onu, bilmirəm. O, istəyir ki, alim adı bilməsin. Amma bilmiş kimi görsün. Bilmiş kimi görünsün. Niyə? Olduğun kimi göründür, dən bilmirəm, nə olub? Kürüşürsən deyirsən, bilmirəm. Dən bilmirəm, boşa düşmürəm, mən yəni bunları niyə bilməliyəm ki? Mən sənətimlə bağlı suallar verim mənə. Razıyam. Mən bilmirəm alim adı, sonra? Onda mən neyəcəkdim onu? Heç nə. Bilməmək eyb deyil, amma sən özü bilmiş kimi göstərirsən, ona görə də düşürsən. Saxtakarlığın içinə girirsən. Məsələn, mənim ən böyük silahım nədir? Dürüstlük. Bu dürüstlüyü mən vicdani, mənəvi, əxlaqi, dəyər filan kimi ikinci, üçüncü dərəcədir. Məsələn, ona görə dürüst. Məsələn, mən dəfələrlə cəmiyyətdə ən çox, məsələn, meyxananı tənqid eləmişəm. Hə, o da yadır. Üstümə necə gəldilər? Gəldilər, bəli. Və inan, mən orada meyxanaçılarla, elə bu stolda da oturmuşdur. Biri, Mehman Əhmədin elə YouTube-da da var. Deyir, daha onun başı salmaq lazım deyil, onun ağzının üstə yumruğuna vurmaq lazım, məni. Da görürsən, bax. Tolerantlıq yoxdur bizdə. Yox, mən deyirəm ki, mən meyxana ilə, deyir, meyxana ilə bir işim yoxdur. Söhbət meyxana təfəkküründən gedir. Bax, bir uşağı sal bir otağa, balaca. Bir uşağı da başqa bir otağa sal. Ona 18 yaşına qədər, yəni həddi bu yaşına qədər meyxana dinlət, bu birisinə də dünyanın ciddi musiqilərini, ciddi əsərlərini, klasi, bütün hər şeyi oxud. Sonra onların ikisini də bırax cəmiyyətə və kənardan müşahidə elə. Biri bu meyxanaya qulaq asan, 07-nin qabağın suyunu şəkildə qaldırıb, avtoşluq eləyən bir uşaq olacaq, adam olacaq. Tam razıyam. Bəli, deyəcək sözündən, bir sənə necə, mən dediyimdən dönmərəm. Belə tip adam olacaq. Bu, burası sivil, intellektual, mədəni, dünya, dilləri bilən, dünya ilə diyaloga girməyi bacaran bir insan olacaq. Doğru. Nədir, məsələn, bizim təfəkkürümüzü, düşüncəmizi, öz mənəvi dünyamızı nə qidalandırır? Meyxana, iki nəfər adam durur. Yekə kişi bir-birinə ağzına gələni deyir, böyük də bir kütlə buna əl çalır. Bizə də ləzzət edir.